Kiyevdə yaşayan Azərbaycanlı jurnalist İdrak Cəmalbəyli Ukraynadakı son vəziyyətlə bağlı müsavatı açıqlama verib. O deyib ki, ölkədə fövqəladə vəziyyət elan edilsə də, Kiyevdə sakitçilikdir və hər şey nəzarət altındadır. Atəş səsləri isə hələ ki, yalnız Donetsk və Luqanskdan eşidilir. Aeroportun vurulması faktı isə yoxdur. Jurnalist eyni zamanda hava desantlarının Xarkova enməsinin də yalan xəbər olduğunu deyib. Cəmalbəylinin fikrincə, Rus qoşunları Belarus sərhədinə yığılıb. Eyni zamanda Kırım tərəfindədir. Əgər hücum olacaqsa, bu iki istiqamətdə olacaq. Bax, qardaş, bunların hamısı şəhərdən çıxır. Deməli, bu şəhərə gediş tərəfdir, daha doğrusu bu tərəfdə şəhərə çıxışdır. Bu tərəf elə də düzdür, provka yoxdur, amma bu konkret şəhərdən çıxan yol provkadır. Saat 4-dən də bu provka başlayır, saat 4-dən də.